Okuduk Kaymıran'ı milletvekili İtkar Mehmet Bey'di. Doğrudan biz Kaymıran'ı bize verdiği. Biz Ağdam'a yola düştük bir telefonla. Ve Ağdam'a çatanda biz gördük ki demeli, Kocalı kaçkınların ilk destesi yer, ayaklar donmuş aldı. Çok pis vaziyetteydi, kadınlardı, uşaqlarıydı. Ben soruştum ki, mesela orada bizim meyitler var, dedi çoktu. Dedi, esasen en çok meyitler Şehirli ve Əsgəran tərəfdədir. Qadınlardır, körpələrdir, qocalardır, yaşlardır. Deməli, mən təcili gəldim o vaxt Adam Xalq Cəbhəsinin sədri, rəhmətli, Allah rəhmət eləsin, Allahverdi Bağırov idi. Onun yanına, onunla danışıqdan sonra dedi ki, biz gidəcəyik. İndi ermənilər tərəfdən Əsgəran Bayviklərin başçısı var, Valeradadır. Onunla danışığa. Dedim, onda mənim de götürün. Əvvəl etiraz elədi ki, həyatı o təhlükə olar. Dedim, yox. Mindi yola düşdük. Biz gəldik, deməli, Ağdam qabristanlığı keçəndən sonra Ağdam, həmən qabristanlıqla Əsgəran arasında post var idi. Bizim də ermənilərində. Orada Valera ilə danışıq oldu. Onun da yanına gəlmişdi. Yerevandan bir nəfər nümayəndə idi. Ermənicə Valera ilə danışırdılar. Valera da gəlib Allahverdi ilə danışırdı. Sonra bizə icazə verdilər. Əvvəl Kaymıran'da dedilər ki, götürmək olmaz. Sonra neysə danışdılar, dedilər ki, Kaymıran'ı icazə verir, götürsün. Mən də balacaydı, Sony Kaymırasıydı. Deməli, mən də çox təəccüb elədim ki, necə bu ermənilər